Ermənistanda Rusiyanın 5-ci kolonu çox aktivləşir. Təsəvvür eləyin ki, və çox qəribədir, paradoksaldır, bunu bizim hörmətli izləyicilərimiz bilməlidir. Nəyə görə bu Rusiya pərəstlər xüsusilə aktivləşiblər, Paşinyan hökumətinə hücuma keçiblər? Deməli, Paşinyan hökuməti Qazax rayonunun 90-cı illərdə işğal olunmuş 4 kəndini Azərbaycana qaytarmağa razılıq verdiyinə görə, Azərbaycan hakimiyyətinin İlham Əliyevin müttəfiq olan Rusiya oradakı bütün 5-ci kolonunu səfərbər eləyib ki, sən nəyə görə o kəndləri verirsən Azərbaycana? Paşinyan da izah eləyir ki, bu kəndlər axı Azərbaycanındır. Tarixən də belə olub, xəritələrdə də belədir. Bu işğal olunmuş kəndlərdir. Baxın, Rusiyanın Ermənistandakı 5-ci kolonu o qədər həyasızdır ki, bizim öz torpaqlarımızın bizə qayıtmasına görə Paşinyan hökumətini devirmək istəyir. İndi bir anlıq düşünün ki, belə qüvvələr Ermənistanda iqtidar olsalar, Azərbaycanda hansı vəziyyət yaranır? Yenidən həmin o spiralvari, deməli, münaqişə, daimi münaqişə modeli işə düşər. Baxın, bax, bundan ötürü Rusiya istəyir ki, Paşinyanı devirsin, həmin o əlaltılarını Ermənistanda iqtidar eləsin. Hətta keçmiş devrilmiş prezident onların Sarkisyan belə artıq özü şəxsən Paşinyana qarşı etiraz aksiyalarına gəlir. Xalqın qarşısında bəyanatlar verir. Mən bilirəm onu necə devirmək olar. Siz biraz çox olun, sonra mən sizə yolunu deyəcəm Paşinyanı necə devirmək olar. Revanş götürmək istəyirlər. Çox təəssüf ki, hər zaman olduğu kimi erməni kilsəsi də yenə Rusiya ilə deməli iş birliyi içindədir və erməni kilsəsi də, katolikos özü də Paşinyanı istefaya çağırır. Bu da onun vəziyyətini gərginləşdirir. Deməli, bir tərəfdən bu Sarkisyan, Köçəryan cütlüyü və bütün o keçmiş revanşistlər, Rusiyaya bağlı olan qüvvələr, erməni kilsəsi, diasporanın əhəmiyyətli bir hissəsi, hansı ki xəstələniblər və Qarabağ problemi olmadan, Azərbaycanla, Türkiyə ilə konflikt olmadan necə mövcud olacaqlarını anlaya bilmirlər. Bu tipli adamlar var. Müəyyən keçmiş hərbçilər. İndi o keçmiş hərbçilər də əslində başa düşmək çətindir. Onlar daha yaxşı bilirlər ki, o Ermənistan zəif tərəfdir. Yeni bir münaqişə nəyə gətirib çıxarda bilər. Amma görünür, onların içində Rusiyanın kəşfiyyatı yaxşı işləyib də. Rusiyanın xüsusi xidmət orqanlarının şəbəkəsi var o keçmiş hərbçilərin arasında. Onlar bu prosesə qoşulublar. Bir gün İrəvan-Tiflis yolunu bağlayırlar. Bir gün gəlirlər həmin o bizə verilmək üçün boşaldılan kəndlərə, Qazaxın kəndlərinə, yəni bizim öz kəndlərimizə. Orada gəlib orada aksiya keçirdirlər. Köçəryanın o deputat oğlu gəlib o aksiyaların önündə gedir, saxlanılır. Yolları bağlayırlar, İrəvanın mərkəzində aksiyalar eləyirlər. Rusiya bütün mexanizmləri işə salıb, iqtisadi imkanları işə salıb. Deməli, özünün xüsusi xidmət orqanlarının hamısını səfərbər eləyib. Bütün vasitələrlə elə bil ki, son ümid kimi baxırlar ki, bu avqustun 1-dəki Zvartnorsk hava limanından çıxmalıdır ruslar. Ardınca da bütövüşdə Ermənistanı itirəcəklər. Onun qabağını almaqdan ötürü son ümid kimi çarpışırlar. Mənim bu yadıma salır 93-cü ili, müqayisələr qüsurlu da əlbəttə tam yerinə düşməyə bilər. Amma 93-cü ildə, deməli, o zaman Gəncədən çıxdılar Güya ruslar və həmin Gəncədəki Rusiya hərbi hissəsindəki zirehli texnikanı da verdilər qiyamçılara, potensial qiyamçılara və onlar gedəndən 1-2 həftə sonra Azərbaycanda Elçibəy hökumətinə qarşı qiyam başlandı. İndi də Güya regionu tərk edirlər, buradan çıxırlar, Azərbaycandan çıxırlar. Ermənistandan da çıxmaları müzakirə olunur və belə bir məqamda sanki son döyüşə atılırlar. İndi Rusiya pərəst qüvvələr bəlkə də son ümidləri kimi demək indi oradan xaos yaratmağa, çevriliş törətməyə cəhd göstərirlər. Burada bilirsiniz, ən təəssüf edici nədir? Ən təəssüf edici odur ki, Rusiya bütün bunların hamısını eləyir ki, öz maraqlarını Ermənistanda təmin eləsin, regiondan getməsin. Ermənistanda özünün marionetkalarını hakimiyyətə gətirib təzədən Azərbaycanla savaşdırsın və nəticədə regionu öz nəzarətində saxlasın və Azərbaycanın dövləti adından çıxış eləyən, dövlətə xidmət eləməsə də şəxsən İlham Əliyevin rupor kimi xidmət eləyən ASTV də Rusiyanın bu planlarına informasiya dəstəyi verir. Baxın siz ASTV-nin proqramlarına, mən əlbəttə onlara baxmıram, amma YouTube kanallarında olan deməli təqdim elədikləri proqramların
başlıqlarına baxıram. Necə də canfəşanlıqla Ermənistanda xaosu təbliğ edirlər. Ermənistanda Rusiya pərəs qüvvələrin gərginliyi yaratdığına informasiya dəstəyi verirlər. Sanki ürəkləri orada o antipaşinyan qüvvələrlə bir yerdə döyünür. Nədən ötürü çalışırsınız? Yaxşı, o qüvvələr qalib gəlsə nə olacaq? O qüvvələr axı Paşinyanı xəyanətkar elan ediblər ki, o Qarabağ uğrunda mübarizədən vaz keçib. O Qarabağın Azərbaycan olmağını tanıyır. Paşinyanı ona görə xəyanətkar elan ediblər ki, o Qazaxın işğal altında qalmış, 30 ildən artıq işğal altında qalmış kəndlərini də boşaldıb sahiblərinə, biz Azərbaycanlılara verməklə razılaşıb. Paşinyanı ona görə xəyanətkar elan ediblər ki, o Azərbaycan və Türkiyə ilə sülh istəyir. Hətta konstitusiyanı dəyişmək istəyir ki, nə Azərbaycana, nə də Türkiyəyə ərazi iddiası irəli sürməsin. Paşinyan hətta 100 illik erməni mifini dağıdacaq addım attı. Həmin o uydurulmuş, şişirdilmiş müəyyən şeylər olub əlbəttə, amma o şişirdilmiş həmin o erməni genosidi ilə bağlı konkret faktlar istədi, siyahı istədi və həmin bu zəhərli millətçilərin, xəstələnmiş insanların ideolojisinə böyük zərbə vurdu. İndi necə ola bilər ki, Azərbaycan dövlətinin adından çıxış edən hansısa qurum, deməli, bizə qarşı revanşist mövqeydən çıxış edib, Rusiyanın başası olan və burada permanent, daimi münaqişə olmağını istəyən qüvvələrə informasiya dəstək edirsin. Necə ola bilər ki, Azərbaycan adından hansısa çıxış edən bir qurum Azərbaycanla sülhə, belə deyə, ərazi iddialarının tamamilə aradan qaldırılmasına çalışan siyasi qüvvəyə qarşı planlarda rol alsın. Ona görə də hesab edirəm ki, əlbəttə Azərbaycan hakimiyyətinin onun informasiya ruporları vasitəsilə apardığı bu işdə çox belə yaraşmayan hərəkətlərdir. Əslində Azərbaycanı idarə edənlərin, Azərbaycan hakimiyyətinin ideoloji işlərinə, siyasi işlərinə, media işlərinə baxan insanların da hansı təfəkkürdə olduğunu göstərən bir haldır. Mən bilirəm ki, artıq Azərbaycan cəmiyyəti bu məsələdə ayıqdır. O zaman keçdi ki, Azərbaycan cəmiyyətini bu günləri Zəngəzur alacağıq, səhərləri İrəvanda alacağıq kimi söhbətlərlə artıq asan manipulyasiya olunmur. Artıq Azərbaycan cəmiyyəti başa düşür ki, bu militarist açıqlamaların arxasında azərbaycanlıları əzmək, daimi hakimiyyət qurmaq, bu ölkədə özgə fikirliyi tamamilə məhv eləmək kimi məkirli bir plan var. Azərbaycanlılar başa düşürlər ki, Azərbaycan hakimiyyəti, Azərbaycanın hərbi zəfərlərindən çox təəssüf ki, ölkənin daxilində vintləri sıxmaq üçün istifadə edir. Həmin o hərbi zəfərlər ölkənin daxilində harmoniya, həmrəylik gətirmək əvəzinə, ölkədə milli birlik bərqərar eləmək əvəzinə, Azərbaycanın daxilində hər cür müxtəlif fikirliyi əzmək üçün su istifadə olunur. Azərbaycanı dünya birliyinə qarşı qoymaq üçün su istifadə olunur. Ona görə də hesab edirəm ki, Azərbaycan cəmiyyəti bu günlərə ayıqdır və biz istəmirik, Azərbaycan cəmiyyəti istəmir, Azərbaycanın maraqları naminə, bizim milli maraqlarımız naminə biz istəmirik ki, Rusiya uğur qazanıb Paşinyanı devirə bilsin və Azərbaycanın milli maraqlarından çıxış edən hər bir azərbaycanlı dövlət hakimiyyətində ya müxalifətdə təmsil olunmağından asılı olmayaraq, siyasətə qarışıb qarışmamağından asılı olmayaraq, fərqində olmalıdır ki, Ermənistanda Rusiya planlarının həyata keçməsi, reallaşması bizə bir mənalı və birbaşa təhdiddir. Ona görə də Rusiya planlarına Azərbaycanda da yox demək lazımdır, Ermənistanda da yox demək lazımdır, Gürcüstanda da yox demək lazımdır və biraz əvvəl biz Gürcüstanı danışdıq. İndi Ermənistanla bağlı danışdıq. Azərbaycanın özündə də müsahibənin əvvəlində qərb rejim qarşı durmasından danışdıq. Bunların hamısı Rusiyanın bu Cənubi Qafqazın hər üç ölkəsində qərblə, azad dünya ilə ölüm-dirim savaşına girməsinin göstəriciləridir. Hər bir ölkədə Rusiya direniş göstərir. Rusiya buranı tərk eləmək istəmir. Caynaqları ilə yapışıb hər üç respublikadan qopub getmək istəmir. Amma tarix artıq gəlib yetişib ki, Rusiyanın regionu tərk etməsinin alternativi yoxdur.